Bu tıçanaq oynağının süyünü protezlə dəyişdirilməsi icbari tibbi sığorta hesabına qarşılanır. Bu tıçanaq oynağının zədələnməsi oynaqdakı dəyişikliklər ciddi ağrılara gətirib çıxara bilər. Əgər konservativ müalicə metodu, yəni dərman vasitələri ilə müalicə öz təsirini verməsə, bu zaman bu tıçanaq oynağının endoprotezləşdirilməsi əməliyyatı icra olunur. Bu tıçanaq oynağının dəyişdirilməsi ilə bağlı iki xidmət qarşılanır. Bunlar bu tıçanaq oynağının total dəyişdirilməsi, yəni tam dəyişdirilməsi və ya bu tıçanaq oynağının müəyyən hissəvi dəyişdirilməsidir ki, hər iki xidmət icbari tibbi sığorta hesabına qarşılanır. Tibbi müayinələrdən deməli oynağın rentgenoqrafiyası, eyni zamanda kompüter tomoqrafiyası, maqnit rezonans tomoqrafiyası, müəyyən digər instrumental müayinələr, laborator analizlər icbari tibbi sığorta hesabına qarşılanır. Stasionar tibbi xidmət zamanı, yəni əməliyyat zamanı, reanimasiyada yatış, qida, tibbi sərf, dərman vasitələri, qan və qan komponentləri, eyni zamanda fizioterapiya xidməti icbari tibbi sığorta hesabına ödənişsizdir. Təbibin tabeliyində olan dövlət tibb müəssisələrində, Səhiyyə Nazirliyinin tabeliyində olan elmi tədqiqat institutlarında və agentliyin müqavilə bağladığı özəl tibb müəssisələrində endoprotezləşmə əməliyyatı icra etmək mümkündür.